İlahi, sənə and verdiyimiz Allah'ın xatirinə, əzəmətinə, böyük zamanlarımızı ilahi, zamanənin şərrindən, fitnəsindən öz amanında, hifzində və Qasim həqqi hörmətinə qoru hifz eyləginə. Amin. Pərverdigara, sənə and verdiyimiz Allah'ın xatirinə, böyüklüyünə, mərhəmətinə, xüsusən də ilahi, zindanda olanlar var. İltiması dua istəyənlər var. İlahi, bütün haqsız yerə zindanda olanlara, ilahi pərverdigara və mömin qardaşlarımıza, xüsusən ilahi pərverdigara zindanda olanları var, iltiması dua istəyirlər. İlahi pərverdigara, İmam Səccadın zindanda keçirdiyi günlərin həqqi hörmətinə, o Müslümin tifillərinin zindanda keçirdiyi ilahi. İlahi, sənə and veriyoruz Allah'ın xatirinə, böyüklüyünə, qocalarımızı, bizim məclislərimizin nurudur, işığıdır. Böyüklər cəmiyyətin bərəkətidir, ilahi. Cavanlarımızı Həbib ibn Məzahirə xatir bağışlayır. İlahi, neçə gündür sinə döydü, sinə vurdu. Bu əllər ki sənə açılıb bu gecədə.